Bugün birgelikdə Xorazmcha kədi bərək tayyorlaymiz. Piyazını məydətib doğrab alamiz. Simlik yağı, sarı yağ, piyazını salıb qovurub, üstündən sixab alğan kədilərlə salıb alamız. Bu salıb pəst alavda pişirib alamız. Hamırını tayyorlab alamız. Bunun üçün bir milkni təbii və taza sütlərlə salıb alamız. Tuxum, duz salıb qattiq xamır qarıb alamız. Tayyor bolğan xamırını üstünü bastırıb 10 minut dəm aldıramız. 10 minutdan keyin yaxşılab xamıra işlab bərib muşlab alamız. Yayılış üçün yenə azgına dəm aldıramız. Pişirib soğutub alğan kədinin üstünə tuxum bilən duzunu salıb yaxşılab aralaşdırıb alamız. Xamırımızı kəsib alamız və kiçikinə görüb durğanlarınızı mittikətib alamız. Yayıb 2 çetini azgına sulab yapışdırıb alamız. Yap durğan suya duz salıb alamız. Xamırlarımızın içini doldurup naçinkə salıb bikib pişirib alamız. Pişib çıxışı bilən üstündən sarı yağ salıb alamız. Bəklərimiz həm tayyor, püri milkni biyo kefiri bilən dəstirxana tartamız, dımmazı buladı.